Kanala abunə olmağı və bildirişləri açmağı unutma. Bırax, bülət, keçin, bırax ki... Və obşəm, çox tanış vəziyyətdədir bəzilərin üçün, yəqin ki... Ay, bülət, qoy keçim, ha, bülət! Gəlməmiş, qoy keçim. Dalaşmaq da olmur, Real həyatda şapalaq vurub, yəni, şey eləmək olar da, yəni. Probkaya da baxın, kopyaya, bülət, şeyə oxşuyur, bu... Sahil tərəflərə oxşuyur, metrodan çıxırsan, bir tərəfdə maşınlar, bir tərəfdə adamlar. Hələ buralarda da duq soxurlar gözünə ki, ala bax, ətir, ətir, ala ilə. Davay, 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 davay. Ay, sağ ol. Amuk, qıcı əsəbləşdim. Amuk, əsəbləşdim. Oy, blə. Trafik cəm. Arxa fondakı mahnədən qulasın. Ey, trafik cəm. Bu deyir, probkadı, bu probkadı. Trafik cəm. Sö. Utduq. Qəşşək, zor. Aaa, metroya minmə, sıra mədəniyyəti. Tak. Məqsəd burada nə dindir? Babışım, burada məqsəd bu bura keçməkdir. Metroya girmək məqsəd. Ay, belə, uduzdum. Vaxtla neymiş. Tak, bu nədir? Ay, belə, liftə minmək. Davay, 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 bördən yer gördüm, bördən yer qurdum, yes, yes, girdim bile, yes, girdim, sən öl girdim. Qapın bağla, qapın bağla, ay, təlif çıxadırdaqlar, qapın bağla. Bir dənə 5-ci mərtəbəni vurun zəhmət olmasa, 5-ci mərtəbəni vurun bir dənə zəhmət olmasa. Əlim çatmır mərtəbəni vur, qapı bağlansın. Yənmədiz bulet, yənmədiz. Neçə nəfər qaldı çöldə, ay, bilə bir dənə başı qaldı çeyin arasında. Aaa, davay, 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 davay. Sö, bilət, mən bilmirəm, ay bilə, ay bilə, ay bilə, ay bilə, girmişdim, sən öl girmişdim. Sən öl girmişəm. Buradan da belə yapışıram hardansa. Deməli, sol düymə ilə yapışırmışsa. Aaa, Bakıda yaşayanlar bilər ki, metroya girirsənsə, qapı açılan kimi sırazı girməlisən özünü. Yoxsa səni bıraxmırlar sonra çəri, çıxanlar qoymur. Ha, bu oyunda gördüyünüz kimi. Təbii ki, zarafat edirəm, elə eləmək olmaz, yəni özünü tank kimi soxmaq olmaz, amma hər halda taktika işləyir, yəni. Hə, məqsəd burada nədir indi? Hə, indi düşmək deyəkin məqsəd. Elə? Yoxsa nədir? Qırıl da, amıq, qırıl, qırıl, yol ver, keçək da, amıq. İmkan ver, keçək. Başına çıxacam bu dəqiqə. Ürəyini masaj eləyəcəm bu dəqiqə ayağımla. İmkan ver, düşək. İmkan ver, düşək. Mədəniyyətsiz bülə. Mədəniyyətsiz bülə, imkan ver, düşək. Bülə, heç nə görmürəm ya orada da. Ay, da. Kimsə xırt elədi, kimsə sümüyü qırıldı, nə oldu? Ha, sö, qapın ağzındayım. Şükür, ə, şükür, ə. Sö, bülə, utdum. Ha, avtobus. Oho, oho, avtobusum. Ən ağrıyan yerimizdir bu. Amma bu nə Hindistan avtobusu, bu nə Hindistan mahnısıdır arxa fonda. Aha, çatıram, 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 az qalıb. Bilisdə Hindistanda avtobuslar belə olur təxminən. Üstünə kimi çıxırlar avtobusu. Bu nə ləzgin, bu nə, oyuncam nə ləzgin qonuyor. Astanovka, sən öl astanovka. Amma, uduzdum. Dunda da da dunda da da de he dunda da da dunda da da dunda da da he. Amık el ver, amık el ver tutum, amık gel bura, gel bura, gel bura, gel bura, el tut, el elimden tut, kömeyle, kömeyle avtobusa minim, amık, amık kömeyle avtobusa minim, imkan ver, sen öl mindim, sen öl mindim, yapıştım avtobusdan. Ay bülə, cındırlığa bax ya, çıxartdı avtobusda məni tələdi. Qırıl babşə, minmirəm avtobusa, peşqom gedərəm. Nə bilim? Məqsədinizi bilmirəm, amma seyfi götürüb qaçıram. Yaxşı götürmürəm, yaxşı, aya, yaxşı, bırax, aya, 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 dirəmə, aya, dirədin mən, aya, sıxdın. Korobqa ilə başını əzəcəm, uğraş bilə. Ətaq, bu dəqiqə təpimlə ürəyini masaj eləyəcəm, o izə get. Ay, yo, bunu kərtənkələ. Ay, karıbqaya dirəmə, hoppan çıx. Amıq, nə istəyirsən məndən? Nə istəyirsən məndən? 2-yə 1 bilə, məndə safe var mənim tərəfimdə, davay. Qırıl burdan.
Ay bilə, əsəb oldum ya tam oyun. Ay bilə, ay təcavüz elədilər karapkaların arxasında mənə, qoymayın. Ay millət. Ay mindilər məni karapkaların arxasında, qoymayın. Ba bu nədir, ba bu nədir, bu nədir, ba nə qarsam, ba nə istəyirsən məndən, ha. Nə istəyirsən məndən, nə istəyirsən məndən, ha. Deyibdi bilət karapkalar, ay ay qoy çıxım da, uğraş qoy çıxım da, bilə. Motosikletə minib başına yaxlayacağım dəqiqə, ay oysa get. Qəşəcən seyfi doğururam. Seyfdir, nədir bilmirəm, nədir bu. Bəlkə başqa şey də götürmək olur. Mən bilmirəm seyfdən niyə yapışmışam. Davay, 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 atsa qalıb, atsa qalıb. Tutdum. Ha, sən öl. Uy bla, oğruymuşuq bu oyunda. Davay, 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 davay. Davay, atsa qalıb, atsa qalıb, deyəsən atsa qalıb, davay. Bu boyda yol açıqdır, biriniz sürmüsüz amıqlar bilə. Hələ buna da vuracam özüm, hala, davay. Yolun ortasında mal kimi dayanmazdım bilə. Ay bilə, bax futbolu mən həmişə belə görmüşəm, bax. Kopya bilə. Nə oldu, qoy, qoy, qol qoydular. Sual, biz hansı tərəfdən, ey? Uy bilə. Topu götürmək olur vəbşə əlimizə. Davay deyəsən qol girdi, sən qol girdi bax. Nə tər elədim? Nə tər elədim mən bunu? Amıq əl çəkin, ay ay təcavüz edilər, qoyunlar təcavüz elədilər, ay o. Təcavüz elədilər mənə qoyunlar, ay erkəyəm mən, ay. Amıq o tərəfdə dişi qoyun var, gedin o tərəfə. Baba baba o tana küncdə oradan uzaqdan görünür bilə dişi qoyun var amıq məni buraxın amıq amıq ay aparmayın mən ay oy bilə gidilər mən ay havada qalmışam tullanamıram fikir verin amıq atsanız qalıb da o tana oradadır bax qapı orada bax ay sal davay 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 atsa da qaldı atsa da qaldı son moment aparıb salacaqlar mən dünyanın o bir götünə bax Bir dənə qoyundu, bax, diriyib qoymur, çıxı. Ay, ay, başınız çıxı, soxma götmə, ay, vsə. Vsə, ay, şükür, davay, qaçdıq meşəyə. Oy, bilə. Aa, oğrudular bunlar. Qırıl, nə bilət mənim qoyunlarımdan, Qırıl, davay, bilət, Nala. Bir dənə də qoy. Hoba. Hoba, hoba. Zombilərdir bunlar deyəsən. Ala. Ala belə. Amıq, amıq yedilər. Ay, ay, yedilər. Təcavüz eləməyin qoyunlarına. Mənim qoyunlarıma. Davay belə, qırılın. Dalaş belə, döyüş belə. Davay. Hoba. Ala. Ala, ala. Oğraş belə, ala. Burada iki dənə arada qalıb belə. Onları nətər çıxardım. Davay bilə, ay sal, davay, ala, sən də davay bilə, uçdum bilə. Hoba! Ala, par özünü azdır bilə. Azdır ya bilət özünü, ha, davay. Da, hoba. Hoba. Amma qıcı bezməyə başladım, ya. Götürüb aparamıram, yox, görə bildim qoyunları bəlkə götürüb aparmaq olur, yox. Vsyo! Aya, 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 cındırıqa bıqaya. Məqsədi bildim. Ay bilə, ay bilə, bu nədir? Ay balina. Ay, ay yıxıldım. Ay! Ay bilə, anana. Ay bilə, ay bilə mən düşdüm. Mən düşdüm. Mən düşdüm. Sən öl, mən düşdüm. Ay bilə, tut yapış buzdan bilə. Düşün atağa su yaxşıdır, girin səmin. Davay, davay, davay. Ay bilə mən də apardım. Amıq mən qıraqda durmuşdum. Sən öl, mən qıraqdaydım. Ayda. Amma dəydim elə mən, yox, dəymədi. Balin altınca sürtdü mənə biraz. Davay, gir. Get, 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 get. Davay, davay. Pabraska girsim. Girsim deyərsən, su yaxşıdsa biz də gələrik. Get. Ay bilə. Amma bax bu ay sabah, bax bax o intihar elədi. Bax qıraqda var bambulu kimi oynayan. Bundan pisi gəlir. Gəlin bunu salaq. Davay, gəl. Gəl bunu salaq. Sal. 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 Düş. Düş, düş, pabraska düş. Ay bilə, ay bilə getdim, sən öl get. Gəldi, getdim, öldüm, sən öl öldüm. Yooo,
Ax, Jack! Qoyma, Jack nə idi hamıq? Mən də onunla bir yerdə, mən də onunla bir yerdə. Davay, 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 davay. Всё. Всё. Всё, бля. Уттум да? А, всё, Last Survival. Survivor. Videonu izlədiyiniz üçün təşəkkürlər dostlar. Mən Trigger Interceptdim. Bu isə nə idi? Bu isə Talpa simulatoru idi. Talpa simulatoruna keçdik. Tanış olan səhnələr, yəni real həyatdan varsa, bir dənə oradan ayrıca koment atın. Videonu like atmağı unutmayın əsas da. Və kanalı dostlarınızla paylaşın, çünki çox yaxında 1000 nəfərə çatacaq. Çox zor olacaq. Sağ olun dostlar, özünüzə yaxşı baxın. Növbəti videolarda görüşənə qədər.